إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Suala gəldikdə isə, yəni bayram namazının belə bir vəziyyətdə, belə bir şəraitdə evdə, ev əhli ilə qılınıb-qılınmaması məsələsi. İlk növbədə dua edirəm ki, Allah Azza və Kəllə bu xəstəliyi, bu bəlanı, bu vəbanı ümmətin üzərindən götürsün. Xəstə olan bacı qardaşlarımıza kamil və acil şəfalar versin. Suala gəldikdə isə bu məsələ alimlər arasında ixtilaflı bir məsələdir. Lakin məsələdə doğru olan rəy, həmçinin əksər İslam alimlərinin rəyi budur ki, bayram namazını evdə qılmaq olar. Necə ki, Səhih Buxarədə rəvayət olunan əsərə əsasən sahabələrdən Ənəs İbni Məlik radiyallahu anhu bayram namazına gedə bilməyəndə, bayram namazını yəni ötürdüyü vaxt evdə, ev əhli ilə birlikdə, ev əhlini yığaraq bayram namazını qılmışdı. Və bu da sahabə əməlindən bir dəlildir. Və alimlərin əksəriyyəti də bayaq dediyim kimi bu rəy üzərindədir. Lakin xütbə verilməmək şərti ilə, yəni iki rükət bayram namazı qılınır evdə, cəmaat şəklində və bayram namazında vaxtı, belə desək, duha namazının vaxtıdır. Yəni günəş çıxandan yarım saat 40 dəqiqə sonra qılına bilər. Lakin xütbə verilməmək şərti ilə, çünki xütbə imamın işidir və belə bir vəziyyətdə xütbə vermək hökmü düşür. Yalnız iki rükətli bayram namazı qılınır və bayram namazının qılınma qaydası da düşünürəm ki, hər kəsə bəllidir və bu barədə bayram namazının qılınma qaydası ilə əlaqəli internet səhifələrində dərslərimiz də var. Qısa olaraq bildiyimiz iki rükətli namazdır. Adi namazdan fərqi budur ki, həm birinci rükətdə, həm də ikinci rükətdə əlavə təkbirlər edilir. Yəni, birinci rükətdə açılış təkbirindən başqa, yəni namazı girərkən deyilən Allahu Əkbər ləfsindən əlavə qirayətdən qabaq 7 təkbir edilir, yəni 7 dəfə Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər deyilir və təkbirlər deyilərkən əllər qaldırıla da bilər, qaldırılmaya da bilər. Təbii ki, əllər qaldırılmasa sinədə bağlanmış vəziyyətdə saxlanılır və 7 dəfə təkbiri gətirilir. Aralarında qısa bir fasilə verməklə. Və ya kimsə təkbir zamanı əllərini qaldırsa, eyb etməz. Və bu da bəzi sahabələrdən varid olub. Birinci rükətdə 7 təkbir, o ilk təkbirdən əlavə. Və ikinci rükətdə isə 5 təkbir gətirilir və hər iki rükətdə də bu gətirilən təkbirlər qirayətdən, yəni Fatihədən qabaq deyilir. Və bu təkbirlərin hökmü də sünnədir, vacib deyil. Yəni, birdən hansısa bir rükətdə təkbirlər unudulsa və ya təkbirlərdən biri yaddan çıxsa və s. Yəni, eyb etməz, namaz səhihdir, namaz doğrudur. Lakin bayram günü ilə əlaqəli olan o sünnələr ki var, yəni bayram günü çinmək, namazdan qabaq, həmçinin gözəl paltar geyinmək, ətirlənmək və bu kimi şeylər, bunlar hamısı öz hökmündə qalır. Çünki bayram günü elə bayram günüdür, sən məscidə getsən də, getməsən də, bayram bayramdır. Və bu bayram münasibəti ilə müstəhəbdir ki, hər bir müsəlman evində namazdan qabaq bayram günü quslasın, yəni çimsin və gözəl libaslarını geyinsin, ətirlənsin və bu bayramı, necə deyərlər, hər bir müsəlman öz adına
ve bu dinin şanına layık bir şekilde Allah'ın adını uca tutarak qeyd etsin. Doğrusunu Allah bilir ve dua edirəm ki Allah Subhanahu ve Teala bizi eşidib fayda götürən qullarından etsin ve bizi nimetlerine şükür edən qullarından etsin, haqq üzərində sabit etsin. Və sallallahu alə Muhammedin və alə alihi və sahbihi və sallam. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم